Rəhmət şükür olsun. Gözünü qabanda Avropa Büyük İnşaatdadır. Əgər biz burada səsin gücünə güc veririksə, mənim səsim güc daha çoxdur. Mənim sözümü davam etdirəcək. Şeyh orada durub deyir, keçmişdən danışır. Ziyanlıq bax budursa, bu provokatordur. Əcib bəy, biz birbirimizi başa düşmürük. Yox, biz niyə? Çünki mən sistematik getməyin tərəfdarıyam. Siz atda butda gedirsiniz bu dəqiqə. Sən üçün babşə nə işləyir bizdir? Bilmirəm, necə şeyx olmuşuz siz? Cəzə verirsiniz. Yox, mən yaxşı başa düşdüm. Nəyə başa düşdüm? Mən çox qəşə başa düşdüm, nə deyirəm. Bizdən yoxdur. Mən deyirəm ki, doğru danışanlarıma biz keyfli kimi baxırıq. Xeyr. İndi də, bax, İsrail bəyə keyfli kimi baxırıq. Gərgin saat özü qabaqçadan deyir ki, vəziyyət belə olacaq. Çap maşından sonra minlərlə adamın evini xarş edir. Mən qovluğumu verim mənə. Görürsən, bax, o da bilmirsən. Dağıl danışırsınız. 20 yanvarda bu xalqın genində olan müstəqil dövlətçilik ruhiydi, ayılar. Bu xalqın genindədir sən boş-boş yazılarını deyirsən. Mən görməmişəm siz mənim yazılarımı oxuyamadın. Burada ziyalı fikri, mövqeyi eşitmək əvəzində biz ziyanlı mövqeyi eşitdik.